Hal-hazırda biz Badamdarda sürüşmə zonasındayıq. Burada gördüyümüz mənzərə onu deməyə əsas verir ki, bir neçə yerlərdən də yeni qopmalar baş verib. Hal-hazırda Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Geoloji Planlama Ekspedisiyasının rəisi həm də qərargahın üzvü Əziz Qaralov bununla bağlı jurnalistlər üçün briefing keçirdir. İndi həmin briefingi sizə təqdim edirəm. Müşahidələr davam etdirilir. Necə ki, biz sizə dünən mən məlumat vermişdim ki, sürüşmənin sağ və kütlənin hal-hazırda gördüyünüz sol hissəsində xırda hiss ediləcək çatlar əmələ gəlmişdi. Artıq biz yol istiqamətindən əgər yuxarı yamaca baxsaq, onun sol qanadında olan o çat artıq genişlənib, belə deyək də dinamik gərginlik artıbdır və çatın ölçüləri gözlə görünəcək dərəcədə artıbdır. Gün ərzində bildiyiniz kimi axşam saatlarında yağış yağdı və kütlə hansı asılı vəziyyətdə qalmış torpaq kütlələri ağırlaşdı. Onun üzərində gün boyu xırda uçqunlar baş vermişdir, hansı ki yol istiqamətində davam edir. Və həm sürüşmə ərazisində hal-hazırda gərginlik davam etməkdədir. Əziz müəllim, daha bir sürüşmə bir zonası müəyyənləşdirildi Buxta küçəsində. Orada vəziyyət necədir? Siz bildiyimə görə hadisə yerində olmuşsunuz artıq. Mən bəli, bugün hadisə yerində oldum. Həmin ərazi Baylın amfiteatr deyilən ərazidir. Həmin ərazi bizim tərəfimizdən riskli ərazi kimi konturlaşdırılıb. Yəni ki, sürüşməyə məruz qalacaq ərazilər. Burada vəziyyət necədir? Həmin ərazidə relyefin maili təxminən 40 dərəcə çatır və indiki zamanda deyil, lap əvvəldən yamaç terrasvari kəsilərək üzərində, boş torpağın üzərində evlər inşa olunmuşdur. Yəni necədir burada? Bir evin arxa divarı növbəti evin elə bil ki istinad divarı rolunu oynayır və orada axıdılan biz müşahidə etmişik kanalizasiya suları qabağa boş sahəyə axıdılır. Onun ön hissəsində olan evlərdə uçqun baş vermişdir, onlar sökülübdür. Ondan sonra yaz aylarında bildiyiniz kimi həmin ərazidə təxminən 43 evdə Buxta küçəsində qəzalı vəziyyət əmələ gəldi. Bugün baş verən proses 9 nömrəli evdə o tamamilə uçubdur və onun qonşu evlərdə mən bir iki evə daxil oldum və orada da artıq deformasiyalar müşahidə olunur. O ərazidə insanların köçürülməsi ilə bağlı hər hansı bir rəy var mı? Həmin ərazidə hələ yaz aylarında mən sizə deyirəm ki, hansı ki 23 biz gərginlik vardı, qəzalı vəziyyətdə idi. Onlar qeydiyyata götürülür müvafiq yerli icra strukturları tərəfindən. Əzməlim, orada başqa evlərin sürüşmə zonasında köçmə ehtimalı var yoxsa? Həmin yenə deyirəm, o çökən hansı ki tamamilə dağılıb, o qonşu evdə də deformasiyalar gözlə görünür, müşahidə olunur. Mən iki evə daxil oldum. Səhər-səhər, bəli, hansı ki uçqun baş verdi. İki evi demək olmaz. Buxta küçəsinin ön hissəsindəki evlər dərə istiqamətində onlar sökülüblər. Yəni dayanıqlığı itibdir. O küçə boyu orada gərginlik qalmaqdadır. Bugün faktiki bir ev tamamilə uçdu və növbəti evlərdə də təhlükə var. Yəni iki evdən mən nəzərdə dururam. Orada hansı qabaqlayıcı tədbirlər görüləcək? Qabaqlayıcı indi o yerli strukturlar qabaqlayıcı kimi köçürəcəklər, ya başqa yerə yerləşdirəcəklər o yerli strukturların işini. Əzbəli, mütəxəssis kimi deyə bilərsinizmi ki, bu proses təxminən nə qədər müddətə qədər davam edəcək? Buradakı proses, relyef tam düzələnə kimi, o gördüyünüz kütlələr var. Onlar tam öz yerini almayınca burada proses hələ davam edəcəkdir. Dünən mən məlumat vermişdim, yenə deyirəm ki, kütlənin sağ və sol hissəsində gözlə görünəcək çatlar əmələ gəlmişdi. İndi məlum olur, mütəxəssis indi mənə dedi, sol hissəsindəki həmin çat artıq genişlənib. Yəni, belə deyək, hərəkət var. Yəni zamanı demək olmazdı. Nə vaxta zamanı qədər bu proses başa çatacaq? Proseslər belədir ki, buna bir saniyə deyək, vaxt deyək, onun öz zamanı var. Öz torpaq qatı öz yerini alana kimi, yəni kütlənin gərginlik tam çıxana kimi bu proses gedəcəkdir. Əziz müəllim, bir də yəni belə bir təbii proseslər var ki, adətən yağış olanda su axır gedir, amma qar yağanda bu qar hopur və bunda vəziyyət daha da gərginləşir. İndi üzü qışa gedirik. Yəni bu qışa qədər bu proses davam etsə, yəqin ki vəziyyət daha gərgin olacaq. Belə deyək, indi kütlə oturubdur, sürüşmə müstəqil üzərində hərəkətə gəlibdir, gərginlik azalıbdır. İndi inşallah mən belə gözləyirəm ki, yaxın 1-2 ayda burada proses başa çatar. Hansı evlərdə? Siz özünüz buradan çəkib görürsünüz, oradakı evlərin hasar divarının uçmasını görmüşsünüz. Evlərin özündə divarların çatlanması və ilə bağlı ola bilər ki, belə bir şey yoxdur.
O köçürlər, köçmürlər, onun müvafiq strukturlar var. Onlar deyirlər o cavabı. Biz də elə bir rəy verməmişik. Biz rəy o zaman verəcəyik ki, burada proses qurtardıqdan sonra öz geoloji işlə tədqiqatlarımızı aparaq, müəyyən təkliflərimiz, fikirlərimiz olsun, bunu biz dövlətə təqdim edəcəyik. Evlərin, öz yenə sualı təkrarlayırsan, evlərdə çat yoxdur. Evlərin hasar divarlarında çat var və biz orada mayaqlar quraşdırmışıq, müşahidələr aparırıq. Əziz bəyim, köçürülmə ilə bağlı rəy siz vermirsiniz də bu evlərin köçürülməsi ilə bağlı? Biz ancaq bizim işimiz geoloji, biz geoloq oluyuq. Mütəxəssis kimi ekzogen prosesləri öyrənirik, onun haqqında rəy veririk. Evlərin köçürülməsidir, başqa məsələlər bizə aid deyilən, yəni bizim nazirliyin səlahiyyətləri daxilində olan məsələlər deyil.